Joe Biden, Putin, Erdoğan, Jinping kimi zəkalı liderlərin ötəsindən gələ bilməz. ZTV az xəbər verir ki, bu sözləri Amerika Birləşmiş Ştatları Prezidenti Donald Trump Fox News kanalına müsahibəsində deyib. 3 noyabr 2020-ci il tarixində keçiriləcək prezident seçkiləri ilə bağlı danışan Trump bildirib ki, Amerika Birləşmiş Ştatları prezidenti olmaq üçün sağlam beyin sahib olmaq lazımdır. 74 yaşlı Amerika Birləşmiş Ştatları prezidenti 77 yaşlı demokrat rəqibi Joe Biden'in idrak sınağına qatılmasının vacib olduğunu, prezident vəzifəsinin dözümlülük və dərrakə tələb etdiyini vurğulayıb. Yaxşı işlər görürük, ən yaxşı iqtisadiyyətə sahibik. Ancaq zəkalı liderə sahib olmalıyıq. Çünki sizə deyə bilərəm ki, Jinping, Putin və Erdoğan çox ağıllıdır. Mübarizə apardığın həmkarların arasında ağıllı olmayan yoxdur. 100% ağıllı olmayan birinə sahib ola bilmərik.